Müdafiə Nazirliyinin daha bir sabiq idarə rəisi həbs edilib. Nazirliyin satın almalar və təchizat idarəsinin sabiq rəisi polkovnik Şirvanov Maher Məhərrəm oğlu na hərbi prokurorluğun istintaq idarəsi tərəfindən Cinayət Məcəlləsinin 179.4, 341.2.1 və digər maddələrlə ittiham elan edilib və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib.